Madem ki sen cinsi al, ne dert ediyor da? Cinsi azlıkların niye müdafiye edemiyorsun? Dedim abi sen ne demişsin? Sen başın harap olur. Ben Müslümanım. Ben Kur'an-ı Kerim'i okumuşam. Ben bizim devlette böyle şey yoktu. Sen ne danışırsan bu onu ben niye müdafiye edemeliyim? Bu dedi ki ben onların hukukları bəs onlar da adamdır. Dedim adamdır. Geçsinler. Ben mesela bir defa istenip demiştim ki onları tənzid eləmək lazımdır. Yoxsa gəlib şeydi. Onlar istəyirlər ki ben dedim indi Azərbaycanda kişi kişiyle evlensin. Kadın kadına. Bu ne demekdir? Bu ne sualdı mənə verirsen? Ve çok təəssüf ki onun orada cevabını verə bilmədi. Siz bu məsəlini özünüz qaldırdınız, yəni bu söhbət ərzində cinsi azlıqlardan söhbət getdi. Mən də geyəm, mən cinsi azlıqam. Rasim bəy, bəlki bunu bilirdiniz, bəlki bilmirdiniz, bilmirəm, yəni bu barədə biz sizinlə danışmamışıq. Rasim bəy, mümkündürsə, Azərbaycanda, mən Azərbaycanda yaşayanda mənim hər hansı haqqım olmalıdırmı? Yəni mənim kimi minlərcə insan, 10 minlərcə insan var, 100 minlərcə insan var 10 milyonluq ölkədə. Yəni bu dünya statistikasıdır, təəssüf, yəni belədir. Pis də yaxşıdır. Bəli, buyurun, buyurun. Düşünməmişəm. Və ben bilmirəm bilirsiniz ya yok. Ben bir neçə dəfə Kur'an-ı Kerim okumuşam ve onu tam riayet eləməsəm de ama çok inanıram ve onun diskini de yazmışam. İstəsiniz YouTube'dan götürə bilərsiniz. İnşallah. Ben özümü müsəlman sayıram gay olduğuma bakmayarak. Siz de beni Müslüman sayırsınız mı? Eğer siz geysinse yok.